Azərbaycan şəxsiyyətə salam. Təbriklər hər birimizə düşür. Laçın işğaldan azad olundu. Uzun illər idi ki, bugünü gözləyirdik və istədiyimizə çatdıq. Gec ya tez bu barədə mən danışmam. Ən əsası Laçın bizdədir və bu bizim üçün çox böyük məna kəsb eləyir. İstər siyasi nöqtəyi nəzərdən, istər hərbi nöqtəyi nəzərdən, iqtisadi nöqtəyi nəzərdən fərq eləməz. Bizim torpağımız bizdədir və bu bizim əsil qələbələrimizdən növbətçidir. Bütün bu məsələlərlə bağlı Millətvəkili Qüdrət Həsənquliyevlə real intervyuda danışmaq istəyirəm və əslində qalsa bu məqamın, bu məsələnin çox böyük alt yapısı var, türklərin sözü olması. Qüdrət müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Təbrik edirəm sizə. Mən də sizi təbrik edirəm, xalqımızı təbrik edirəm. Qüdrət müəllim, həqiqətən də biz bir qayda olaraq işğalda olan rayonların hər birinin azad olunması bizim üçün hər biri bir məna kəsb eləyirdi. Hər birinin bir uğuru var idi. Və ələl xüsusda hərbi əməliyyatlar aparmadan, bir güllə belə atmadan növbəti rayonumuzun bizə qayıtmasının siyasi məqamlarına baxmaq istəyirəm. İki ölkənin sərhədinin arasında olan, Azərbaycanla Ermənistan arasında olan bir rayondur və bu rayonla bağlı çox məqamlar var, çox insanlar müxtəlif fəzilər irəli sürürlər, amma bəyannamə bütün bunların hamısını öz yerinə qoyub. Bununla belə, siyasi nöqtəyi nəzərdən birinci məsələyə baxaq. Əlbəttə, kim istəyər ki, öz torpağına geri qaytaranda işçi versin, gənclər həyatını itirsinlər, onlar bu bir ailənin faciəsi deməkdir. Həmin gənclərin özlərinin gələcəklə bağlı arzuları var idi. Onlar da yaşamaq istəyirdilər, bu həyatdan zövq almaq istəyirdilər. O baxımdan hər bir gəncin həyatı həm dövlətimiz üçün, həm xalqımız üçün son dərəcə əhəmiyyətlidir. Bir şey ki, sülh yolu ilə həll eləmək olar. Əlbəttə, onu sülh yolu ilə həll eləmək lazımdır. Düzdür, erməniləri biz buna elə-belə məcbur eləmədik. Bu gündə cənab prezident son çıxışında bu Dağlıq Qarabağ münaqişəsi ilə bağlı artıq keçmiş zamanda danışırıq. Biz Dağlıq Qarabağ sözünü işlədirik, prezident də bunu tövsiyə edərkəsə. Biz ona görə nail ola bildik ki, bizim əskərlərimiz böyük şücaət göstərdilər. Biz düşməni döyüş meydanında məğlub elədik, erməni xalqını məğlub elədik. Biz separatçıları məğlub elədik. Bundan da bəlkə də bir çox xalqlara böyük bir onlara yaxşılıq elədik. Bəlkə də başqa ölkələrdə bu etnik separatizm haqqında düşünən az sayılı xalqlar, etnik qruplar ciddi şəkildə düşünməli olacaqlar. Azərbaycanın bu etnik separatizm üzərində çaldığı bu möhtəşəm qələbədən sonra. Ona görə də bizim xalqımız əslində, bu müharibəni udmaqla, düzdür biz işçilər verdik, Allah şəhidlərimizə rəhmət eləsin. Onların hər birinin ruhu şad olsun, onların valideynləri qarşısında biz hər birimiz ölənə qədər borçluyuq, onlar qarşısında baş əyirik. Amma onlar doğrudan da xalqımıza möhtəşəm bir qələbə yaşatdılar, möhtəşəm bir sevinç yaşatdılar. Bu xalqın qürurunu bərpa elədilər. Məsələn, indi biz xarici ölkələrə gedəndə artıq başqa xarici diplomatlarla danışanda, xarici ölkənin nümayəndələri ilə danışanda siz bir qürurlu ölkənin bir vətəndaşı kimi danışacaq, başımızı diş tutacaq. O baxımdan bu qələbənin möhtəşəmliyini sual altına almaq böyük bir vicdansızlıq olardı. Hərçənd ki, buna da bəzi insanlar çox təəssüf ki, cəhd eləyirlər. Amma biz bir güllə atmadan Laçını aldıq, Kəlbəcəri aldıq, Ağdamı aldıq. Halbuki oralar, bilirsiniz ki, ermənilərin özləri də etiraf edirlər ki, hələ 20-25 minə qədər onların əskərləri qalmışdı. Onların bəziləri artıq o möhkəmləndirilmiş istehkamlardaydılar. Biz getdikcə dağlıq əraziyə daxil olurduq və meşə zolağı var idi. Ona görə də işçilər, çoxlu sayda işçilər olacaqdı. Baxmayaraq ki, düşmənin belini sındırmışdıq, amma hər halda bizim yenə də işçilərimiz olacaqdı. Bu baxımdan biz hesab edirəm ki, böyük bir həmdə uğura atdıq ki, masa arxasında onları məcbur elədik, onlar kapitulyasiya haqqına imza atdılar. Onunla həm də Azərbaycan göstərdi ki, bizim bəzilərinin dediyi kimi heç də etnik təmizləmə siyasəti aparmaq fikrimiz yoxdur ki, Dağlıq Qarabağdan erməniləri tamamilə qovaq, çıxardaq. Azərbaycan çox millətli bir respublikadır, burada çoxlu xalqların, etnik qrupların nümayəndələri yaşayırlar. Bundan sonra da yaşasınlar, əgər ermənilər bizim qanunvericiyi qəbul edəcəklərsə, bu ölkədə qalacaqlarsa. O baxımdan hesab edirəm ki, Azərbaycan hər mənada özünü dünyaya göstərdi. Bugün Azərbaycan ordusu haqqında
dünyanın super hərbi gücləri belə artıq öyrənməyə başlayıblar ki, Azərbaycan necə hərbi əməliyyatlar apardı, bu cür möhkəmləndirilmiş istehkamları necə qısa bir müddətdə 44 gün ərzində biz darmadağın elədik, necə dağın başında yerləşən Şuşa şəhərini biz necə şəhəri dağıtmadan ələ keçirə bildik, yəni orada o erməni faşistlərini məğlub eləyə bildik. Bizim 21, hamı söylüyor ki, Ermənistan artıq 20-ci əsrin 70-ci illərinin müharibəsini aparırdı. Azərbaycan yəni keçən əsrində 20-ci əsrin, biz 21-ci əsrin müharibəsini aparırdıq. Bugün Amerika Birləşmiş Ştatları, Hindistan, Çin kimi dövlətlər, Rusiyanın özü, başqa Avropa ölkələri, Almanya, Azərbaycanın bu müharibənin necə aparmasını öyrənir. Biz bundan da dünya göstərdik ki, biz inkişaf etmiş xalqıq. Sizin düşündüyünüz kimi erməni təbliğatı kampaniya aparırdı ki, Azərbaycanlılar geri qalmış bir müsəlman ölkəsidirlər. Biz onlarla bir şey yaşanmarıq, amma ordunun nizam intizamı birinci bu xalqın nə dərəcədə nizam intizamlı və qanunlara tabi olan bir xalq olmasını göstərdi. Bugün ermənilər də etiraf edirlər ki, Azərbaycan ordusu ateşə haqqında əmr imzalanandan dərhal sonra bir dənə də güllə atmayıb. Yəni, əmrə son dərəcə tabi oldu. İkincisi, müharibə vaxtı biz bir dənə də olsun hərbi cinayət törətmədik, beynəlxalq humanitar hüququn bir normasını, bir prinsipini pozmadıq. Amma onlar hansı vəhşiliklər elədilər? Əvvəllər də eləmişlər müharibə cinayətləri, bizim torpaqlarımızı məskunlaşdırmışdılar. Bu Cenevra Konvensiyasına görə müharibə cinayətidir, bizim torpaqlarımızı işğal eləmişdilər. İşğal altındakı bütün abidələri dağıtdılar. Başqasının evinə gəlib giriblər, yaşayıblar 28 il ərzində, indi oradan çıxanda həmin evləri yandırırlar, dağıdırlar. Prezident də söylədi ki, sanki buradan elə bir vəhşi bir qəbilə gəlib keçib. Qabaqlarına nə çıxıbsa dağıdıblar. O çəyikcələr var, bir tarlaya daxil olur, oradan çıxanda baxırsan ki, heç nə qalmayıb artıq. Bax, bunlar da həmin o vəhşi, belə deyək, canlılar kimi bizim əraziləri o cür bərbad vəziyyətdə qoyublar. Biz bununla nəyə göstərdik? Onlar Gəncə şəhərinə balistik raket atdılar, Bərdəyə kaset bombalar atdılar, fosforlu mərmilərdən istifadə elədilər. Amma Azərbaycan neynədi? Bir müharibə qanununu pozmadan göstərdi ki, bu xalq son dərəcə nizam intizamlı, son dərəcə ali dəyərlərə bağlı və sadiq bir xalqdır. Bu, inkişaf etmiş bir xalqdır. Və bizim xalqın dünyada nüfuzu qalxdı. Təkcə ona görə ki, yox ki, biz qalib çıxdıq. Biz öz qürurumuzu bərpa elədik. Həm də xalqımız özünü yaxşı mənada nümayiş etdirdi və biz həm də onu göstərdik ki, ermənilərin təbliğatının əksinə olaraq biz erməniləri buradan etnik təmizləmə siyasəti nəticəsində qovmaq fikrimiz yoxdur. Təbii, qovmaq fikrimiz yoxdur və bəli, Ali Baş Komandanın da hər dəfə bəyanatlarında bəlli olur ki, sakit yaşamaq istəyirsə, buyurun. Amma eyni zamanda müəyyən təsvirlərə baxanda belə, hətta noyabrın 25-nə qədər Laçında yaşayan ermənilərin xəbəri yox idi ki, şəhərin aqibəti necə olacaq. Belə bəlli məsələdir ki, onlar hətta öz millətini belə informasiya blokadasında saxlamaqla sanki son ana qədər o ərazidə erməniləri saxlamaq istəyirlər, güclə də olsa. Problem deyir. Güclə olsa onlar saxlamaq niyyəti gücləyirlər. Bu, bəlli məsələ. Digər tərəfdən biz onlara icazə verir ki, bəli, qalmaq istəyirsiniz, qalın, yaşayın. Amma başqa bir tərəfdən məhz separatçı erməninin hətta Laçında belə yaşaması bizim özünə sonradan hansısa bir problemi yaratmaz. Çünki məndə belə təəssürat yanır ki, onlara baxanda, onların mətbuatını oxuyanda revanşist ideologiyası ilə yaşayırlar ki, bu gün də olmasa, sabah da olmasa bir neçə ildən sonra biz mütləq yerdə Laçını, Şuşanı, Ağdamı, digər rayonları mütləq qaytarmaq. Bu revanşizmlə neynəyək? Siz çox haqlısınız, bilirsiniz, bu gündə bir çox insanlarımız baxıram ki, tam ürəkdən sevinə bilmirlər. Deyirlər ki, yox, bunların bir toxumluq kimi biri qaldısa burada, bunlar gələcəkdə yenə də problem yaradacaqlar. Amma yox, yarada bilməyəcəklər. Biz əvvəla qeyd edəyim ki, indi görürsünüz, dövlət sərhədləri də 1992-ci ilin Azərbaycan Sovet Sosialist Respublikası ilə Ermənistan SSR arasında olan sərhəd götürülür və GPS vasitəsi ilə müəyyənləşdirilir dəqiq sərhədlər. Eyni ilə də həmin dövrdə Dağlıq Qarabağda kimlər yaşayıbsa sonradan onlardan törəyənlər orada qeydiyyətə alınacaq. Oradan bilirsiniz, ermənilər məskunlaşdırma siyasəti aparıblar. Həm Ermənistan özündən, həm xarici ölkələrdən ora erməni əsilli ailələr köçürüblər. Onların hamısı oradan qovulacaq.
Biz de sadece olarak bilirsiniz, ben kınamıram halkımıza, 30 ilde bunlar o kadar pis deyilirler bizim halkımıza, o kadar kan tökübler, o kadar haksızlıklar edilirler. Xocalı'da onların törettiği elə o vahşilikler adamın gözünün qabağına gələndə adamın əti ürpəşir. Yani 3-4 yaşlı körpə qız uşaqlarına münasibətdə etdikləri o təhqirlər, o həqarət. Bilirsiniz, bunları yaddan çıxarmaq mümkün deyil və xalqımız da yəqin heç vaxt bunu yaddan çıxarmayacaq ki, bizə onlar hansı haqsızlıqları eləyiblər. Ona görə də xalqımız bu məsələdə, bilirsiniz, bəziləri çox maksimalist məsələyə yanaşırdılar ki, ümumiyyətlə, ermənilər haqqını itiriblər bu torpaqda yaşamağa. Mən də bilirəm haqlarını itiriblər, insani haqlarını itiriblər. Amma dünyanın reallıqları da var. Biz beynəlxalq aləmindən təcrid olunmuş vəziyyətdə yaşaya bilmərik. Ona görə də və hər şeydə bir an içində həll edilməliyik. Bəziləri fikirləşirlər ki, dərhal elə bir cənə ateşkəs haqqında imzalanmış bircə bəyanatda hər şey nəzərdə tutulmalıydı. Oradakı indiki o rejimin statusu ilə bağlı məsələ öz həllini tapmalıydı, nə onun gələcək statusu ilə bağlı məsələ öz həllini tapmalıydı və s. və ilə axır. Yox, bu kısa bir müddətdə hazırlanmış bircə bəyannamə idi. Bundan sonra hesab edirəm ki, o bəyannamədə tutulan hər bir məsələ üzrə o cümlədən, o xırda detallar öz əksini tapmalıdır. Onlar necə Azərbaycan vətəndaşlığına qaytarılacaqlar, Azərbaycan pasportlarını alacaqlar, orada iqtisadi baxımdan necə Azərbaycana inteqrasiya olunacaqlar. Axı bunlar bir gün içində bunu həll eləmək mümkün deyil. O insanlar orada yaşamalıdırlar, orada bu günə qədər tutaq ki, olan o pul vəsaitləri var idi, tədavül vasitəsi var idi. Bunları dəyişmək qısa bir müddətdə mümkün deyil. Orada bizim başlar yaradılmalıdır və s. Bunlar hamısı tədricən orada sülməramlı missiya yerinə yetirən Rusiya ilə birlikdə həll olunmalıdır. Bu günləri Prezident 4-lü də dedi ki, o dəmir yol xətti ilə bağlı Naxçıvanla Ermənistan arasında açılan dedi ki, usta Ermənistanın dəmir yol xətləri Rusiya bağlıdır. Biz məsələləri Rusiya ilə danışaq, Rusiya ilə həll edirik. Doğrudan da o müstəqil dövlət deyil və forpost bir ölkə idi. Və görünür elə məhz özləri də bunu dərk elədiklərindən fikirləşirdilər ki, bunların bütün cinayətlərinə, bunları himayə edən erməni diasporası xarici dövlətlərin dəstəyini təmin edəcək, Rusiya bunları müdafiə edəcək, İran bunları müdafiə edəcək və bunlar da bu işğalı davam elətdirəcəklər, o torpaqları məskunlaşdıracaqlar, bizim torpaqlarımızı əkib becərəcəklər. Bugün Prezident də söylədi, 90 min ton bizim ərazidən taxıl demək aparırmışlar Ermənistana. Bu Ermənistanın tələbatının 25% deməkmiş. Dağlıq Qarabağın özünü təmin eləməklə yanaşı. Bunlar bizim o qızıl yataqlarını istismar eləyiblər. Oradakı o qiymətli ağaçları kəsiblər, doğruyublar, onları satıblar xarici ölkələrə, imkan yaradıblar. Bizim evlərimizi xaricilər gəlib söküb, indi mən atsayımıram, daşıyıblar. Biz bunların da hamısını bilirik. Bəzi şeylər haqqında danışmırıqsa bu demək deyil ki, biz bunları bilmirik. Biz hər şeyi bilirik. Müharibə dövründə Prezident həm də onu nümayiş elətdirdi ki, Azərbaycan oturuşmuş bir dövlətdir. Ermənistan kimi biz baş tutmamış dövlət deyilik. O dedi, biz bilirik hansı dövlətlər Ermənistana silah daşıyır, təyyarə reyslərin nömrəsinə qədər bilirik. Həmin təyyarədə hansı məhsullar, yəni hərbi, belə deyək, silah-sursat daşınır, onun növünə qədər bilirik. Bu deməkdir ki, Azərbaycanın əsas kəşfiyyatı var. Xüsusi xidmət orqanları var, bu dövlət belə işləyir, funksional çox belə fəaliyyəti var. O baxımdan hesab edirəm ki, bu müharibə Azərbaycanın nə qədər belə deyək, qanlı olsa da Azərbaycanın bir dövlət olaraq özünü həm də dünyaya təqdim eləməsi baxımından bizim xalqımız üçün çox önəmli idi ki, biz həm də bu müharibədə dediyim kimi buna nail olduq. Qalan o xırda detallar, bu günləri artıq o ermənilər vaxtı ilə biz onlara dünyada mövcud olan ən yüksək muxtar respublika statusu təqdim edirdik. Ona razı deyirlər, amma gördünüz, Prezident də söylədi ki, artıq heç bir statusdan söhbət getməyəcək. Bəziləri də onu da söyləyirlər ki, axı Putin bu münaqişə ilə bağlı belə deyək, bu ateşkəs haqqında bircə bəyannamə imzalanandan sonra söylədi ki, status quo qalır, status məsələsi sonra müzakirə olunacaq. Bilirsiniz, Ermənistan Rusiyanın həm də forpost olmaqla yanaşı hərbi siyasi müttəfiqidir. Orada tamamilə proseslərin nəzarətdən çıxması Rusiyada sərf eləmir müəyyən mənədə. Ona görə insanlara müəyyən ümidlər vermək lazımdır, amma
geç-tez, artıq zaman keçdikcə onlar reallığı başa düşəcəklər. Necə ki, bu günləri bir çox erməni xalqının o az-çox mütərəqqi hissəsi bunu başa düşür. Onlar özlərinin xarici mətbuata verdiyi müsahibələrində də söyləyirlər ki, artıq Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz bir hissəsidir. Ora Azərbaycan hələ bir muxtar hansısa bir mədəniyyət verəcəksə ki, öz dillərində nə məktəb olsun, nə musiqiləri olsun və s. Bu da hələ Azərbaycanın belə deyək də, gələcəkdə iradəsindən asılı olan məsələdir. Məsələ bitib. Yəni o baxımdan xalqımızı doğrudan da bu möhtəşəm tarixi qələbə münasibəti ilə mən təbrik edirəm. Sülh məramlardır. Bəlli məsələdir ki, Rusiya sülh məramları ərazilərdə işləyirlər, özlərinə düşən funksiyaları yerinə yetirirlər və digər tərəfdən bir məqam da mənim diqqətimi çəkdi. Söhbət Rusiya sülh məramlarının Azərbaycandan keçərək əraziyə daxil olması, oradan yüklərin daşınması, bütün texnikanın hamısının yenə də konkret bir marşrutla keçməsi və plus bizim hərbi polisin avtomobillərinin həmin o maşınları Xankəndinə qədər müşahidə eləməsi. Düzdür, bir tərəfdən yenə də həmin o 30 il ərzində baş vermiş hadisələr insanlar arasında müəyyən belə fikir çaşqınlığı yarada bilər. Amma konkret olaraq məhz bizim artıq hərbi polislərin avtomobillər ora daxil olursa, bu bəlli məsələdir. Yox, əslində bu bizim çox xeyrimizədir və mən hesab edirəm ki, bu növbəti bir uğurdur. İlk olaraq bilirsiniz ki, o 1960 nəfərlik hərbi hissə 90-a qədər texnikanın ora daxil olması Ermənistan üzərindən olmuşdu və bu da bir çox insanlarda narahatçılıq yaradırdı ki, axı, nə Ermənistandan daxil olmalıdır? Oraya, ora Azərbaycan ərazidir və Azərbaycana da həmin təyyarələr də uça bilər, hələ dəmir yol xətləri də var, daha ucuz başa gələ bilər. Biri var ki, belə deyək də, o döyüş maşınlarını, yüngüldə o piyadaları daşıyan maşınlar deyirlər, BMP, BTR, bunları təyyarə ilə daşıyasan, biri də var dəmir yolu ilə daşıyasan. Azərbaycana dəmir yolu var, Bərdəyə qədər gedir, oradan orada bir 50-60 kilometr maksimum məsafədir. Ona görə də bu həm ucuz başa gəlir, həm də Azərbaycanın süverenliyinə bir hörmətdir. Və Azərbaycan hesab edirəm ki, artıq tədricən danışıqlar yolu ilə digər insanlarımızı narahat edən məsələləri də bu qaydada çözəcək. Onlar bizim, əgər gömrük xidmətindən keçirsə, o yükün orada tam araşdırılır. Bizdə bilirsiniz, rentgen aparatları var, onun içərisində nə var, hər şeyi görürük, bilirik. Bizim nəzarətimiz altında bunlar baş verəcək. Bundan da başqa mən bir məsələyə də istəyirəm bizim tamaşaçılara deyim. Mən baxıram, sosial şəbəkələrdə Rusiya əleyhinə böyük bir təbliğat aparılır ki, ay güya biz müstəqilliyimizi itirdik və s. Əvvəla bu adamlar elə dünənə qədər də deyirdilər ki, Azərbaycan müstəqil siyasət yürütmür, Rusiyadan asılı bir siyasət apar. Onda Rus ordusunun gəlməyi ilə nə dəyişdi ki, onsuz da siz deyirdiniz ki, Azərbaycan müstəqil siyasət yürütmür. İkincisi, orada bir 2000 əsgərin olmasına görə kimsə düşünürsə ki, sadə lövcəsində ki, Azərbaycan özünün müstəqil siyasətindən imtinə eləyəcək və Azərbaycana hansısa formada bundan təzik etmək olar, yenə də ciddi şəkildə yanılır. Ona görə ki, Laçın, Kəlbəcər bizim orada böyük hərbi bazılarımız, hərbi qüvvələrimiz var. Qardaş Türkiyə bizim yanımızdadır. Türk hərbçiləri də artıq gəlirlər bircə monitorik mərkəzində iştirak eləmək üçün. Orada hər şeyə nəzarət olunacaq. Axırıncı erməni hərbi silahlısı Dağlıq Qarabağdan çıxarılacaq. Bunların amma hamısını bir gün içərisində söyləyirəm ki, həll eləmək mümkün deyil. Bunları həll eləmək üçün zaman lazımdır ki, oradakıların, həmin o, həm də Dağlıq Qarabağda olanların bir-bir kimlikləri aydınlaşdırılsın ki, onlar, orada olanlar kimlərdir. İkincisi, Rusiya heç vaxt indiki dövrdə, beynəlxalq sanksiyalar altında olduğu bir dövrdə, Azərbaycanla və 10 milyonluq Azərbaycanla, 83 milyonluq Türkiyə ilə münasibətləri ermənilərə görə pozmaz. Özdə bilir ki, bu xalq satqın millətdir, xəyanətkar bir millətdir. Onlar o gördü ki, məsələn, Paşinyan kimi tam anti-Rus birini həmin xalq səs verdi seçdi başnazir. Paşinyan öz-özündən gəlib orada oturmur ki, söhbət tək Paşinyandan getmir. O anti-Rus mövqədə olan bir adamı o gətirib, yəni o xalq gətirib, seçib ora. O baxımdan da bu xalqa görə növbəti səhv eləməz. Maksim Şevçenko yəqin tanıyırsınız, o bu yaxınlarda da dedi ki, o məşhur siyasi ekspert, həm də bloger dedi ki, vaxt ilə 80-ci illərdə, 80-ci illərin sonlarında Kreml Azərbaycana xəyanət elədi. Azərbaycan xalqı həmişə ruslarla səmimi dost olublar. Böyük vətən müharibəsində çox böyük tövbə veriblər. Amma belə bir xalqa Kreml xəyanət elədi. Hesab edirəm ki, Putin ondan dərs çıxadıb, nəticə çıxarıb və Putin növbəti dəfə həm də Rusiya heç vaxt Azərbaycana xəyanət eləməz. Bu bölgədə Rusiyanın maraqlarında biz qoruya bilərik. Bu səmimi münasibətlər olmalıdır və Rusiya Azərbaycanın
ərazi bütövlüyünün tam bərpa olunmasına, suveren hüquqlarının Dağlıq Qarabağ üzərində bərpa olunmasına heç vaxt mane olmayacaq. Mən minnətdaram sizə. Bir daha təbrik edirəm sizi. Mən də sizi təbrik edirəm, uğurlar. Belə, həqiqətən də əslində qalsa biz bir xalq olaraq maksimalistik. Bu yaxşıdır. Həqiqətən yaxşıdır. Sadəcə olaraq tələsməyə dəyməz. Bugün bu məsələ mütləq həll olunmalı deyənlər səbrini bir balaca bassın. Çünki həqiqətən də hər dəfə prezidentin çıxışlarına baxanda onun çıxışını sadəcə olaraq sətir altı məqamları oxumaq lazımdır. Onları oxuyanda çox asanlıqla görə bilərsiniz ki, əslində qalsa bütün bu məsələlər tez, yəni bugün sabah yox, amma tez bir formada həll olur. Ona görə də tələsməyin. Sadəcə olaraq yenə də bir olub, bir-birimizə kömək edib bu məsələni tez bir zamanda çözə bilərik. Qarabağ Azərbaycan. Salamat qalın, əsas odur.